Vətənpərvərlik təbliğ elədiyin oğullar bu günlərin baxırlar bu Qarabağ qazisinin faciəsinə. Bu bizim hamımızın faciəmizdir. Biz bu faciəyə yox deyirik. Biz bundan ötəri döyüşməmişdik. Biz hökumət qurmuşuq, o hökuməti, bu dövləti biz qurmuşuq. Bu dövləti biz erməninin qabağında saxlamışıq. Səngərlərdə, buzlu səngərlərdə saxlamışıq. Can qoymuşuq. Görün bizim hələ nə qədər qadınlarımız, 2500 qadından nə qədər həlak olub. Tələbə oğulları demirəm. Olmaz, gəlin görək. Elə oğlanlarımız var ki, evlənmək üçün bir otaq tapırlar, 40 yaşını atlayan oğlanlarımız var. Gəlin görə bunların ayırdığı vəsaitlər hara gedir? Hansı evlər pula satılıbdır? Hansı torpaqlar pula satılıb? Hansı maşınlar pula satılıbdır? Ölkə başçısı birbaşa özü nəzarətinə götürməlidir bu məsələ. Azərbaycan oğlanların, vətənpərvər oğlanların, nə qədər belə zarları olan oğlanların haqqını tələb edirik. Heç qadınların haqqı qalsın bir qırağa. Gələcəyi böyütdüyümüz əskərlərin haqqını tələb edirik. Müharibə üzərinə yoğrulmuş xarakterik cəhətdən döyüşkən olan, qürurlu olan insanlar qırılmağı, sınmağı bacarmadıqlarına görə, əyilməyi bacarmadıqlarına görə intihar etməyə daha çox üstünlük verilir. Hamıya bəlli idi ki, onun müalicəsi mümkün deyil. 70%-dən artıq yanmış adamı diriltmək mümkün deyil. Amma şey elədilər ki, mümkündür. İndi isə tələb olunmalıdır ki, cinayət. Yol yaradır. Boşaldın, boşaldın, qapı qaçın. Gəlsin də bəlkə minə qoralım. Gəlsin.